bunu eleyebilmere. Özüm bilmem, soruşmuyorum ki eleyebilersen ya eleyebilmezsen. Eğer bacarmışsan sonunda demeli ayrılmalıyız. Sizin yine aynı evde olmağınızı istemiyorum. Ben bu defa hayaliye göre yok. Sana göre evde olacağım. Her gün, bütün günü bir yerde olacak. Ne de bunu istemirdin? Onda mənə kömək elə, mən də evdə qalım. Danışdıq. Kardeşim ve ben ne? Kemandar, ah bu ne oyundu yeni sen oynayırsan he? Axırın çatdı Sadiq Ziyadxanlı. Sən bugün öləcəksən. Mən sənə fikirləşdiyim üçün istəmirəm ki, sən Aydınla evlənəsən. Sən mənə fikirləşsəydin, Aydan'ı ne kadar sevdiğimi bile bile belirlemezdin. Ona bu sözleri demezdin. Düzdü. Ama sen özünle fikirleştin. Çünkü sen hadiselerin içinde olduğun için hiç ne düzgün analiz edebilmişsin. Bak misal üçün Kamanda birinci ailesini, ondan sonra Aydan'ın olan yakınlığını senden gizletti. Ortada büyük bir oyun var. Ve ne sen ne de ki ben bu oyunun ne olduğunu bilmedik. Ne demişsin ki? Yani onu demek istedim ki, her şeyi düzgün ölçüp pismemiş evlenmeyin. Onsuz da gece tezi var ki Aydan her şeyi öğrenecek. Sen onda inanacaksan. Kamandan ne inemek istediğini hiçbirimiz bilmiyoruz. Narahat olma. Elə deyər ki, heç biri bilməz. Nə bilməməliyəm? Nə gizlədir siz məndən? Heç. Müalicənlə bağlı danışırdıq, dayınla. Nə müalicə? Dedi ki, həkim bizə dedi ki, bəs müalicən yüngülcə olsa yarımçıq qalıb, amma gələk səni hazırlaşdıraq, ondan sonra yüngül müalicəvi davam edir səni. Belə. Axı, həkim dedi ki, hər şey yaxşıdır. Həyat, sən sakit ol, heç bir problem yoxdur. Həzrət, başa düşmürsən?
səbrim qalmayıb. Hər şey məni özümdən çıxardır. Bezmişəm hər şeydən, hamıdan. Sakit ol. Biz sənin yanındayıq. Hər şey yaxşı olacaq. Hər ikinizə axırıncı xəbərdarlığımdır. Ya Sadiqi tapıb gətirəcəksiniz, ya da hər ikinizi yer üzündən itirəcəm. Komandar müəllim, Sadiq məndən danışıb görüşmür. Komandar müəllim. Mənə boş sözlər lazım deyil. Rədd olun burdan. Nə vaxt Sadiqi tapıb gətirərsiniz, onda da danışarıq. Gelin buradan. Ne olur? Niye böyle ilişsin? Deyəsən, Gülşən xanımın başı möhkəm qarışıb, hə? Yox, nəyə qarışacaq başım? Qızlarla söhbət eləyirdi prosta. Qızlar? Olar sən o telefonuma baxın. Görüm, nədir sən o başıbı qatan? Başa düşmədim. Bu nə deməkdir ki, indi? Telefonuma baxmaq istəyirəm. Olmaz? Sən mənə inanmırsan? Yo, inanıram. Murad, dedim ki, qızlarla danışam da. Onu oxumaq istəyən, hə? Yaxşı, onu da al oxu. Mən zarafat edirdim. Hə, yaxşı, bağışla. Bağışla. Heç nəyə baxmıram, götür. Mən sənə inanıram. İndi rəyin rahat oldu. Hə. Qızlar prosta eşidiblər ki, biz evlənik. Ona görə yazmışdılar. Bundan sonra diqqətli olmalısan. Çünki komandar hər yerdə səni axtarır. Qoy axtarsın. Hələ çox axtaracaq. Mən də onun layiqli cavabını verəcəm. Sadiq. Həyatını götür. Get buradan. Komandar əzlaf adamdır. Ondan nə desən gözləmək olar. Ata-anamın qəsasını almamış, heç yerə gedən deyiləm.
Kimdi zəng eləyən? Leylidir. Aç da aç görək nə deyir. Alo. Yatardasam. Təcil danışmalıyıq, çox vacibdir. Ne oldu? Sadık'tan bir haber yoktu. Bilmirəm, neyini siz tez eləyin. Mənə haber verin. Uşaqlardan ne haber var? Bir onlarla da maraqlandı. Maraqlanmadığımı hardan bilirsin? İndi sənin üçün Sadiqlə həyatdan başqa maraqlı insan yoxdur. Amma o həyat deyilən kəs sənin üçün də maraqlıdır. Aydın Kazım bəyinin qızı da. Polise gitmek istiyorum. O polisin adı neydi deyəsən Altay idi, hə? O Səbinə ilə bizə çox kömək elədi. Polisi bu işə qatma. O idarəyə də getmə. Yadındadır. Səbinə polisə düşəndə o bizə axı çox kömək elədi. Səbinəni də tanıyır. Bəlkə uşaqları tapmaqda o bizə yenə də kömək eləyər. Sənə dedim ki, polisi bu işə qatma. Öz işinlə məşğul ol. Uşaqlarımın taleyi ilə maraqlanmaq mənim işimdir. Görək nə vaxta can qardaşın olduğunu gizlədəcəksən. Necəsən, bebə? Keyfin yaxşıdır? Əlbəttə. Niyə də pis olmalıdır ki? Mənə bir söz demək istəmirsən? Nəsə demək istəyirsənsə buyur de. Mənə yalan deyəcəyindən qorxuram. Xəyalə. Rəşadla görüşdüyümü bilirəm. Amma mənə yalan dedi. Dedin ki, rəfiqəmlə görüşə gedirəm. İşim var. Bəli, görüşdüm. Amma xəyalə. Rəşad özü dedi ki, xəyalə bilməsən. Gül söhbətində xəyalə bilməməliydi. Əgər bilmək istəyirsənsə, Rəşadla səni görə görüşdüm. Fikirləşdim ki, onu yola gətirərəm, başa salaram. O da səhvini başa düşər. Bunu mənə əvvəldən də deyə bilərdin. Əvvəldən desəm də belə deyəcəkdi. O gülü də sənə görə aldım. Məcbur olub aldım. Barışasız, aranız düzəlsin deyə o gülü qəbul elədim. Nə olur? Sən Nofələ danışdın? Hə, danışdım. Bəs nə dediyini mənə niyə demirsən? Sən mənə nəsə gizlədirsən? Düzün de. Düz tapmışam, başqa qız var. Bəs onda nədir, ailən razı deyil? Ya da sən Altay deyilsən? Aydan,
Bunların hiçbiri değil. Değil, bəs nədir? Nofel bir kardeş kimi məsləhət gördü ki, hələ tələsməyək. Bütün işlerimizi yoluna qoyaq. Əsasən də anavı yola gətirək. Bir də ki, qorxma. Mən onsuz səndən əlçkin deyiləm. Ömrün axırına kimi mənə dözmə məcburiyyətindəsən. Nə olub? Niyə təcil görüşmək istəmsən? Həyat, sakit ol görək nə deyir. Kamandar hər yerdə Sadiq axtarır. Harada görsə orada da öldürəcək. Bu təzə xəbər deyil. Bu dəfə vəziyyət ciddidir. Adamlarına tapşırıq verib. Əgər mən tapmasam, məni də öldürəcək. Ona görə də həyat, siz çıxın gedin buradan. Əl çəkməyəcək. Sadiq öldürmək istəyir. Əgər siz Sadiqə kömək eləmək istəsəz, onda işinə alınmayacaq. Ona görə də çıxın gedin. Çox sağ ol ki, gəldin xəbər elədin. Biz özümüz bir şey fikirləşərik. Artıq fikirləşmək üçün çox keçdim. Belə şeylər öyrənmişəm ki, bu dərd onu ömür boyu bəsdir. Əgər siz istəsəz, oğlunuzun hayfını ondan ala bilərik. Bir də onun haqqında yaxşı planlarım var, nə deyirsiniz? Ağca bəsdir də, indi məni evladlarımdan başqa heç kəs maraqlandırmır. Bir də sən burada nə inirsən, hə? Kim çağırdı səni? Deməmişəm, çağırmamış bir də buralara gəlmə. Üzür istəyirəm. Aydan. Yadında da biz demişdik, birimizə yalan danışmayaq. Mən də sənə yalan danışmaq istəmirəm. Başa düşmədim. Mənim bilmədiyim nəsə var? İkimizi də yalan deyiblər. Kim? Nə yalanı? Kamandar əmi dediyin adam. Mənim əmim Kamandar ömrü boyu yalan danışmaz. Atamla neçə el dost olublar. Mən ondan heç vaxt pis heç bir şey görməmişəm. Mənim də tanıdığım Kamandar qardaşına yalan danışmazdı. Sənin tanıdığın Kamandar əmi mənim doğma qardaşımdır. Sizdən soruşuram. Nə olub? Bibin daha yaxşı bilir. Ondan soruş.
Rəşadla aralarındakı davayı görə məni günahkar sayır. Mən onların arası düzəlsin deyə Rəşadla görüşdüm. Axı mənim isə nə pisliyim deyim. Rəşadı işə düzəltdim. Rasimin evindən gətirdim ki, ayrılmasınlar. Bundan artıq nə edə bilərəm mən? Sən sakit ol, bibi. Mən özüm xəyalə ilə danışaram. Bilirsən də, onun əsəbləri pozulur. Bəs mənim əsəblərim? Mən həm sizə, həm qızlarıma analıq eləyirəm. Siz də biraz məni düşünün də. İndi dediklərim sənə xoşuma gəlməyəcək. Xoşuma gəldi ya gəlmədi, heç bir fərqi yoxdur. Mən hər şeyi öyrənmişəm. Kamandarın Altayın qardaşı olduğunu bilirəm. Deməli, öyrəndin, ha? Hə. Aydan, onda mən bildiklərimi deyib səni istəmək istəmirəm. Nə olar, oyun oynamayaq da. Nə sözün var, sözünü de. Sən də xahiş edirəm ki, bu riskə bax. Hər şeyi özün başa düşəcəksən. Amma səndən başqa heç kim görməsin, tək bax. Bəlkə sən getməyəsən. Bilirsən də vəziyyət necə pisdir. Bir saatlıq işim var. Narahat olma. Gəlim sənədləri imzalayım, qayıdacağım. Sağ ol. Sadık! Gülşan, buradasın. Gülşan! Teymur, toz söhbətini uzada bilmirəm. Bir şey fikirləş, daha bu axmaq murada dözə bilmirəm. Axşamınız xeyir.
da ne işi var? Sana yürü gelmemişim. Bibi, bunu niye içeri aldın? Bu ev sizin yok, benim evimde. Kimin geleceğine de ben karar veririm. Bugünden Reşat bu evde kalacak. Bugün Ziyadhanlıların son günüdür. Son sözünü de Sadık. Seni atanın yanına göndermeyin. Vakti çattı da. Kemandar Melim. Tınar. Bu kadar insanların hayat anlamadın. Ama inleyene kimi rahat nefes aldın. Vicdan bir günde olsa seni incitmedi. Sıra senin öz aileve çattı, sen yine dayanmadın. Sen kimsen kemandar? Donar! Ben sana diyelim sen kimsen. Sen insan değilsen. Sen insanlık hissini yitirmiş bir cellatsan. Sen öz evladlarına, öz vahşi oyunlarını kurban veren Allahsızın birisin. Donar! Her şey senin ucubatından oldu. Sen öleceksin. Sen benim her şeyimi mahvedin. Ramiz. Yine ne istiyorsan. Gelmiştim sana düzünü deyim. Ama eğer sen benimle bile danışacaksansa, indiden çıkım gedim. Yaxşı hiç yana gitme. Neyin düzünü? Sadık seni güllüyle buranda bilmeden seni bədbəxt elədim. Əslində sənin 10% ana olmaq şansın vardı. Güllü ilə vurulandan sonra bu şansı itirdin. Yəni sən heç bir vaxt ana olmayacaqsan. Tunar. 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 Oğlum.
Sen. Anamla sen birbirinize düşmensiz. Dolar. Sizin birbirinizden başka düşmeniniz yoktu. Dolar. Ben sizin oyunlarınızın kurbanı oldum. Sen beni koruyun. Dolar. Senin icazenle bu dünyaya geldim. Şimdiyse senin huzuruna gelirim. Dolar. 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 Sen düz sözün kurtarıp geçim seni yalan danışmağa. Ağcan dedikleri düzdü. Gel baba, niye gelmesin? Problem var. Çabuk. Kes beni. Çabuk olmadan. Yardım değil. Çek beni. Aman diyeyim. Çek beni. Yardım size. Kesin.